Soyuq bir noyabr səhəri idi. Səkkiz noyabr. Bu, arzuların boy atdığı gündür. Gecə tezi bizim silahlı qüvvələrimizin Şuşa yaxınlıqlarına çıxması bu yalnız zaman məsələsi idi. Fuzuli'deyiz biz de şu an. Ama biz şu an Azərbaycan. Şuşa'ya gidiyoruz. Şuşa'ya gidiyorsunuz. Evet. Ekmek şöyle yaparız. Şuşamızda Azərbaycan bayrağı dalgalanır. Qarabağlı Başkomanda, sizin rəhbəriniz altında Şuşa şəhəri işğaldan azad edildi. Yaşasın Cənab Başkomandan, eşq olsun Azərbaycan xalqına, Qarabağ Azərbaycandır. Yüreğimde dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Və şəhərlərimizin, ulu öndərin ruhu şaddır bugün. Ben de arzu ederim ki sizle birlikte gider Şuşa'ya. Gideceğiz. İnanın ki gideceğiz. Şuşa bir tek Şuşalılar için yok. Her bir Azerbaycanlı için Şuşa aziz bir anlayıştır. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanlıları. 8 noyabr qədim və əsrarəngiz Şuşanın Azərbaycan xalqının tarixi yaddaşındakı obrazını yenidən bərpa etdiyi, millətin ruhunu öz kökləri ilə birləşdirdiyi gündür. Ermənilər tərəfindən dağıdılmış bütün məscidlərimizi bərpa edəcək. Bu bölgələrə həyat qaydacaq. Bu xalq illər boyu səbr eləməyin, inamı və birliyi qorumağın nələrə qadir olduğunu bütün dünyaya göstərdi. Zəfər yalnız torpağın azadlığı deyil, zəfər qürurun, yan-yana dayanmağın, bir millət olmağın adıdır. Qarabağ bizim musiqimizin nəfəsi, sözümüzün möhürü, tariximizin səsli xatirəsidir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Bugün Qarabağda atılan hər addım, salınan hər ev, açılan hər məktəb qələbənin simvoludur. Bu torpaqlara qayıdan həyat, yenidən dirçələn kəndlər və şəhərlər sübut eləyir ki, yaddaş heç vaxt ölmür, ümid heç vaxt tükənmir. Azad olunmuş torpaqlarda məscidlərin azanı, kilsələrin zəngi, sinagogların duası Azərbaycan səmasında bir-birinə qarışaraq xalqımızın sarsılmaz ruhunun musiqisini təqdim edir. Yaddaşımızdakı tarixin, tariximizdəki zəfərlərin, qəlbimizdəki mərhəmətin, xəyallarımızdakı sülhün və birliyin bəstəsi olan, torpaqlarımızın hər daşında, hər qarışında yaşayan, hər bir Azərbaycanlının ürəyini riqqətə gətirən unikal bir simfoniyanı yaradır. Soyuq bir noyabr səhərində yenidən canlanan, həyata dönən, yaddaşımıza qayıdan Azərbaycan simfoniyasını.